Hər vaxtınız xeyir, efirdə günün nəbzidir. Müasir zamanda Azərbaycan iqtisadiyyatında sürətli rəqəmsallaşma prosesi gedir. Heç şübhəsiz bu proses son nəticədə Azərbaycanda idxal və ixrac proseslərini sürətləndirir. Bugünkü müzakirəmiz məhz iqtisadiyyatın rəqəmsallaşdırılması və yeni hədəflər ətrafında olacaq. Studiyamızın qonaqları Azexport portalının rəhbəri Zaur Qardaşov, eyni zamanda İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament müdiri Ramil Hüseyndir. Xoş gəlmisiniz. Ramil müəllim, istərdim ilk olaraq sizdən başlayaq. Azərbaycan iqtisadiyyatında sürətli rəqəmsallaşma prosesi gedir və artıq bu proses iqtisadiyyatın, yəni real iqtisadiyyata da uğurla transformasiya olmaqdadır. İlin əvvəlindən əgər statistik məlumatları təhlil etsək, ümumiyyətlə Azərbaycan iqtisadiyyatında mövcud atmosferə baxsaq, vəziyyət necədir? Qeyd eləmək istəyirəm ki, Azərbaycan iqtisadiyyatında 2018-ci il vəziyyətin təhlil eləyəndə müsbət tendensiyanı müşahidə edirik. Bu, iqtisadiyyatın ümumi inkişafında da nəzərə alınır, xüsusən də ixracımızda nəzərə alınır. Bildiyiniz kimi, 2018-ci ilin 8 ay ərzində Azərbaycan Respublikasından ixrac 12,9 milyard ABŞ dolları olmuşdur və bizim 8 ay ərzində 6 milyard ABŞ dolları deyəndə müsbət saldomuz yaranmışdır. Ümumiyyətlə, ixracımızın artmasına paralel olaraq bu müddətdə Azərbaycan Respublikasından qeyri-neft ixracında da artım müşahidə olunub və 1 milyard 94 milyon ABŞ dolları deyəndə biz qeyri-neft sektoruna aid mal ixrac eləmişik. Bu da ötənli müvafiq dövr ilə müqayisədə 14%-lik bir artım deməkdir. Sadə dillə izah eləsək, yəni biz keçənlə müqayisədə 131 milyon ABŞ dolları deyəndə daha çox mal ixrac eləmişik. Şübhəsiz ki, bu rəqəmsallaşma... Yəni, bu rəqəm yaxşı rəqəmdir, yoxsa bundan daha çox əldə etmək olardı? Şübhəsiz ki, hədəf odur ki, daha çox əldə edilsin. Amma ki, hazır ki, rəqəm də çox müsbətdir. Bildiyiniz kimi, 2017-ci ildə 24%-lik qeyri-neft sektoru üzrə artım müşahidə olunmuşdu. İxrazdan söhbət gedir, şübhəsiz ki, bu ildə 14%-lik göstərici var, amma ki, bunun daha da artması gözlənilir. Və artıq 2019-cu ildə proqnoz ondan ibarət ki, qeyri-neft sektoru üzrə ixrazımız artacaqdır. Bildiyiniz kimi, 2025-ci ilə kimi hədəf adam başına 450 ABŞ dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac etməkdir. Bəs rəqəmsallaşmanın bir təsiri də ondan ibarətdir ki, artıq İxraz reallaşan zaman onun rəqəmləri də dərhal əldə edirik və onu biz təhlil edə bilirik. Həmçinin bu prosesin özü də rəqəmsallaşdırılır və indi Zahir müəllim də qeyd edəcək, Azexport portalı, digər portallar da ümumiyyətlə ixraca da müsbət töhfə verir və bu sahədə işlər gerilir. Bir rəqəmli qeyd eləmək istəyirəm ki, tamaşaçılar üçün də maraqlı ola bilər ki, hələlik qeyri-neft sektoru üzrə ixrazda əsas partnyorumuz Rusiya Federasiyasıdır. Məsələn, 8 ayda biz 375 milyon ABŞ dolları dəyərində Rusiya mal ixrac eləmişik və bu ölkəyə ixracımız 11% artıqdır. Həmçinin Qardaş Türkiyə Respublikasına 250 milyon ABŞ dolları dəyərində mal ixrac eləmişik və 20%-lik artım müşahidə olunur. Həmçinin İlk beşliyə nəzər salanda görürük digər ölkələrdə, İsveçrəyə, Gürcüstana, Çinə də kifayət qədər mal ixrac olunur. Xüsusən bu ilin 8 ayında Çinə ixracımız 75% artıbdır. Bu çox müsbət göstəricidir və qarşıdakı illərdə də Çinə ixracımızın daha çox artacağı proqnozlaşdırılır. Həmçinin rəqəmlərə baxanda görürük ki, İsveçrəyə də ixracımız artıq 100 milyon ABŞ dollarına yaxınlaşır və 10%-lik bir artım var. Həmçinin məhsullar üzrə də, məsələn, keçən olduğu kimi bu ildə düzdür, ixrazda əsas məhsulumuz pomidor olubdur 8 aylıq göstəricilərə görə ki. Və əsasən xam mal formasında. Bəli, təzə pomidor ixrac olunur və 144 milyon ABŞ dolları dəyərində ixrac olunur. Və ixracatçılarla görüş, ümumiyyətlə proqnozlar onu deməyə əsas verir ki, qarşıdakı 3 ayımızda biz 20 milyon ABŞ dolları dəyərində də ixrac reallaşdıra bilərik. Yəni, pomidor öz liderliyini ixracda qoruyacaqdır. Ondan sonra Azərbaycandan qızıl ixracı bildiyiniz kimi son illər artıqdır və ixracımız da ikinci məhsuldur bu müddət ərzində və ötənlə müvafiq dövrlə müqayisədə gəlir pomidor ixracı 13% artıqsa, qızıl ixracında bu 20%-ə yaxındır artımımız. Amma kimya sənayesi məhsullarının da ixracında artım var. Elektrik enerjisinin ixracı məsələn 60 milyon ABŞ dolları təşkil edir və ötənlə müqayisədə 65% artıqdır. Xüsusi artım olan məhsullardan biri pambıq lifidir ki, 58 milyon ABŞ dolları təşkil edib ixracı və ötənlə müqayisədə 2,2 dəfə artıqdır. Həmçinin pambıq ipliyinin ixracı 35% artıqdır. Bununla yanaşı plasmasa, ondan hazırlanan məmulatların ixracında 22%-lik artım yəni, var. Yəni, bütün sahələr üzrə artım var, ancaq yox, bu müəyyən sahələrdə tam da bizi qane etmir. Kimi deyir, bizi qane etmir. Xüsusən də, məsələn, şərab spirt içicilərin ixracı ilə bağlı vəziyyət tam qane eləmir. Burada müəyyən problemlər var və ötən illə müqayisədə azalma müşahidə olunur bu sahədə. Niyə? Səbəb? Araşdırma aparmışsınız mı? Bundan bağlı da müvafiq araşdırma aparılır. İşlər görülür ki, yeni bazarlara çıxmağa, orada Azərbaycan məhsullarının
imicini formalaşdırmasına. Bildiyiniz ki, məsələn, hədəflərdən biri hazırda Çin bazarıdır ki, ora çıxmağa və Azərbaycan ümumiyyətlə şərab məhsulları ilə bağlı potensialından tam istifadə edə bilmir. Yəni, emal məsələləridir. Burada o biri ölkələrlə müqayisədə rəqabət faktoru var, keyfiyyətlə bağlı müəyyən məsələlər var. Var və qarşıdakı müddətdə ümid edir ki, bu sahədə ciddi işlər görüləcəkdir ki, şərab məhsullarının istehsalçıları öz ixraclarını artıraraq potensialı tam reallaşdırsınlar. Ramazan, siz qeyd etdiniz ki, yəni məsələn, şərab məhsullarının ixracında bir enmə müşahidə olunur, yəni bir azalma müşahidə olunur. Bu iki halda mümkün ola bilər. Ya biz hansı bazarı itiririk, ya bizim məhsulumuz tələblərə cavab vermir. Bu proseslərin hansısı baş verir? Yəni bir araşdırma aparmısınız? Şərab ümumiyyətcə mən əlavə eləmək istəyirəm, belə bir məhsuldur ki, bütün ölkələr çalışırlar öz bazarlarını spirtli içkilərdən və şərabdan belə deyək, qorusunlar. Ya mütləq aksiz vergiləri var istənilən ölkədə, mütləq əlavə nəzarət, keyfiyyətə nəzarət sistemləri var və bir sahibkarın hər hansı yeni bir bazara, məsələn Çin bazarına, hətta uzağa getmək, Rusiya bazarına bugün şərabı burdan çıxartmaq asandır. Biz bütün ixrac deyək ki, koridorunu sahibkar üçün açmışıq, tam şəffaf eləmiş. Amma artıq növbəti mərhələdə həm də daxili, hər hansı bir bazara daxil olma prosedurlarında da sahibkara dəstək olsa, o şərab məsələlərində xüsusən də bu... Sözüm, yəni, əgər biz danışırız şərab, şərabın bugünləri prioritet bazarı, Çin bazarı və Yaponiya bazarı. Çin bazarında şərab məhsullarının istehlakı üçün bir təbliğat da həyata keçirir, yəni dövlət səviyyəsindəki vətəndaşlar digər spirtli məhsullardan şərab istehlakına keçsinlər. Bunun da öz səbəbləri var, çünki Çinlilər üçün qırmızı bir xoşbəxtlik rəmzidir. Eyni zamanda Çinlilər üçün şərab bir növ sağlamlıq üçün önəmli olan əsas elementlərdən, yəni əsas faktorlardan biridir. Bu yaxınlarda da bizim Çin bazarında bir şərab evimiz də açılıbdır. Bəs niyə görə biz Çin bazarında şərab, indi söhbət şərabdan düşdü, şərabla bağlı mövqələrimizi tam qoruyub saxlaya bilmirik? Burada ikinci bir çox vacib amil də var, keyfiyyət məsələsi. Bizim təcrübəmizdə olub, məsələn, göndərilən nümunələrlə əsas partiya arasında keyfiyyətində fərq olub və mübahisə yaranıb alıcı ilə satıcı arasında. Təbii ki, desək ki, bugün dövlət bunu ciddi nəzarətə alsın, düzgün olmazdı, çünki bütün dünyada bunu bazar özü tənzimləyir. Yəni, sahibkarlar bugün o məsuliyyəti öz üzərinə götürməlidir ki, məsəl üçün, ilk partiyadan mən daha keyfiyyətli məhsul təqdim eləyim. İlk partiyalarda bazara daxil olmaq üçün diqqətimi yüksək gəlirə yox, məhz bazara daxil olmaq. Ümumiyyətlə, keyfiyyət faktoru bütün partiyalarda eyni olmalıdır. Bəli, bəli. Standart olmalıdır. Tamamilə doğrudur. Düzdür, burada da digər tənzimləmə üsulları var. Deyək ki, pre-shipment inspection xidməti var ki, təsadüf olaraq hər hansı bir butulka götürülür, yoxlanılır və blomlanır, göndərilir təzdən alıcıya nəzarət butulkası olaraq və yaxud digər etibar, xarici alıcıların etibar etdikləri beynəlxalq SGS kimi, Büro Veritas kimi xidmətlər var ki, həm öz laboratoriyaları var, həm onlar heç bir halda, belə deyək ki, keyfiyyət məsələsində aldatmırlar. Amma bu xidmətlər bugün bizim bazar üçün çox bahalıdır. Bir çox hallarda həm alıcı, həm satıcı bu xidmətlərdən, belə deyək, könülsüz istifadə edir və ümumiyyətcə istifadə etmir ki, haradasa əlavə gəlir əldə etsin. Bu xidmətlərin təqdim olunmasında da, məsələn, haradasa bir mənə belə gəlir dövlət tənzimləməsinə ehtiyac vardır ki, məsəl üçün dövlət dəstəyinə deyək. Dəstəyinə, bəli. Tənzimləmə təbii ki, işə qarışırsa orada o həm dəstək formasında olmalıdır, həm hansısa hüquqi aktlar formasında, həm icbarilik məsələləri orada olmalıdır ki, xüsusən də Azərbaycanın imicinə toxuna biləcək gələcəkdə və yaxud qida təhlükəsizliyi ilə bağlı məsələlərdə ixracda, yəni bunlar nəzərə alınsın ki, bu cür hallar baş verməsin. Məsələn, bizim artıq sahibkarlara, ixracatçılara verdiyimiz sərbəst satış sertifikatının çox sadə və
anlaşılan bir fəlsəfəsi var. ABŞ-da ilk dəfə bu yarandı, sonra bütün ölkələr bu prosesə qoşulur və artıq demək olar ki, biz 168 sertifikat vermişik. O sertifikat əsasında 9 yeni ölkəyə məhsul ixrac olunur. Hansı ölkələrə? Ölkələr arasında məsələn İndoneziya var, Filipin var, Səudiyyə Ərəbistanı var. Qətər bu sertifikatı tələb eləyir. Ümumiyyətlə, tamaşaçılara da aydın olsun və sahibkarlara da aydın olsun, sərbəst satış sertifikatı nədir? Yəni, bu sertifikat nəyi tənzimləyir? Məhsulun keyfiyyətini mi, məhsulun istehsal prosesini mi, yoxsa nəyi? Sərbəst satış sertifikatını tələb eləyən ölkənin, belə deyək, ümumi tələblərini ümumiləşdirsək, məğzi ona gəlir çıxır ki, əvvəla sübut et ki, bu məhsul sənin ölkəndə normal istehlak edilir, insanlar bunu istifadə edir, sonra bunu mənə təklif et. Və yəni, bazarda satılan məhsul üçün tədbiq olunur bu sertifikat. Yəni, bizim bazarda satılan məhsul, azad satılan məhsul o sertifikatı ala bilir. Bəli, yəni sertifikatın verilmə qaydası da ondan birinci qaydalardan, əsas qaydalardan biri odur ki, biz iddiaçıdan minimum 3 dənə şəbəkə və ya mağazalara belə təchizatla bağlı müqavilə və qaymə tələb edirik. Sonra o malın doğrudan da piştaxtada olmağını, olub-olmamağını bizim əməkdaş yoxladıqdan sonra minimum 3 müxtəlif belə deyək, mağaza şəbəkələrində olduğunu yoxladıqdan sonra o sertifikatı təqdim edirik və həmin qarşı tərəf, qarşı ölkə artıq dövlət qurumu zəmanət verir ki, bu məhsul Azərbaycanda sərbəst dövriyyədədir. Yəni, siz zəmanət verirsiniz ki, bu məhsul Azərbaycanda sərbəst dövriyyədədir və qarşı tərəfdə bunu qəbul edir. Bəli. Dünyanın hansı ölkələrində bu sertifikat tanınır? Hal-hazırda, yenə deyirəm, 63 ölkə bu prosesə qoşulub və ölkələrin sayı artmaqda davam edir. Mən heç istisna etmirəm ki, yaxın bir neçə ildə indi bu sertifikat icbari xarakter daşımır. Könüllü bir sertifikatdır. Sahibkar gəlir, müraciət edir, qarşı tərəf məndən istədi, xahiş edirəm, verin, ərizə təqdim eləyir onlayn. Ölkələrin sayı sürətlə artır bu prosesə qoşulan ölkələrin sayı və mən heç istisna eləmirəm ki, bir neçə il bundan sonra beynəlxalq xarici ticarətdə xüsusən də söhbət qidadan və insan orqanizmlə təmasda olan vasitələrdən gedir. Bu malların ticarətində bu sertifikat icbari xarakter daşıyacaq və həm də digər tərəfdən sahibkar üçün belə deyək, digər sertifikatlarla müqayisədə bu asan əldə edilə bilən bir sertifikatdır. Çünki analizləri yox, xüsusi tərkibinə dair. Sadəcə satış kanalını göstərməklə bunu əldə edir. Satırsansa, ödənişli ödənişsiz. Onun xidmət haqqısı var. Yəni bir sertifikat üçün 20 manat təşkil edir bugünkü gündə. O da bir o sənədlərin yoxlanılması, ekspertizası və yerlərdə məhsullara baxış keçirilməyi, yəni əhatə edən bir məbləğdir. Ümumiyyətlə, qəbul edilmiş bir qayda var, yəni nəzəriyyələr də onu deməyə əsas verir ki, biznes nə qədər asan olarsa, biznes prosesləri nə qədər asanlaşmış olarsa, sürəti də o qədər artmış olar. Biz qeyd edirik, yəni Azərbaycandan ixrac yüksələn xətt üzrə davam edir. Ancaq bunun daha da asanlaşdırılmasına necə düşünürsünüz? Ehtiyac varmı ki, həm Azərbaycana yeni investisiyaları cəlb etmək olsun, eyni zamanda ixracda artıq xam mal formasında, misal üçün biz pomidor indi xam mal formasında ixrac edirik. Aydın məsələ ki, bunun həm saxlama müddəti azalır, həm də gəlirliyi az olur. Nəinki məhsulu emal prosesindən keçirdib ixrac etmək. Kim biz artıq növbəti mərhələlərdə xam mal formasından artıq emal olunmuş forma üzrə ixraca keçək? Ümumiyyətlə, son illərə biz nəzər salanda görürük ki, Azərbaycanda ixracla bağlı kifayət qədər ciddi islahatlar gedib. Yəni, bu gömrükdə yaşıl dəhlizin yaradılmasından tutmuş, verilən sertifikatlarla bağlı tələblər, ki, burada müvafiq olaraq şirkətlərin xeyrini asanlaşdırma gedibdir, müəyyən sənədlər artıq tələb edilmir, maksimum sahibkarlara şərait yaradır. Amma şübhəsiz ki, bu davam edir. Bir pəncəri ixraca dəstək mərkəzi yaranır ki, sahibkar bir mərkəzə müraciət etməklə bütün sənədləri almaq istəyir. Amma ki, bu istiqamətdə işlər gedir və davamlı olaraq analizlər aparılır ki, sahibkar üçün daha hansı dəstək vermək olar ki, ixrac asanlaşdırılsın və onun hər hansı bir problemi olmasın və
artıq sertifikatlar onlayn olaraq da verilmə imkanı sahibkarlara təqdim edilir və getdikcə bu istiqamətdə işlər aparılır. Şübhəsiz ki, bundan yanaşı Azərbaycan dövlət özü maraqlıdır ki, emalı dərinləşdirsin bütün məhsulların və daha çox gəlir əldə edilsin, həm də yeni iş yerlərini yaradılsın. Məsələn, biz qeyd edirik ki, pambıq lif ixracı artıq pambıq ipliyi ixracına keçir. Həmçinin digər məhsullarımızda da onun kimi sadə bir nümunə deyə bilərik ki, Azərbaycanda müəyyən addımlar atılır qoyun yunu ilə bağlı. Bizim bu məhsulumuz çox qiymətli xam maldır, amma bir hissəsi itkiyə gedirdi. İxrac ötəmin 173 min dollar olubdur, çox aşağı rəqəmdir. Yəni, Azərbaycanın istehsal edilən 16 min ton yunla müqayisədə bu çox aşağı rəqəmdir. Amma növbəti illərdə bundan istiqamətli işlər gedir ki, neft kimyasının propilen istehsalı. Bəli, bu məhsullar neft formasına bağlı, deyil, emal edilmiş yarım fabrikat formasına dərinləşdirilsin. Məsələn, Sumqayıt dakı sənaye parkında həmçinin də yunun emalının dərinləşdirməsi nəzərə tutur ki, ondan ipli alınsın, boyansın, xalça istehsal üçün istifadə olunsun və artıq Azərbaycan xalçanı ixrac eləsin. Həmçinin bununla bağlı artıq sahibkarlarımız başqa alternativləri qiymətləndirilir. Yundan söz düşmüşdən qeyd edeyim ki, dünya praktikasına baxanda görünür ki, yunun ixrac ilə yanaşı, həmən sahibkarlar yunun yuyulması prosesində əldə etdikləri yağdan kosmetik sənayədə çox yaxşı istifadə edirlər. Hətta yundan daha çox gəliri ondan əldə edirlər. Çünki bu çox qiymətli xam maldır. Amma bizdə bu tarixən də olubdur, axıdılıb gedibdir, heç kim istifadə eləməmişdir. Və yaxud da ki, o yuyulma prosesində əldə olunan turlantılardan gübrə istehsalı dünya praktikasında var. Yəni, həm də emal dərinləşdirilir və qiymətli xam maldan istifadə olunur. Eyni zamanda qeyd etdiyiniz kimi, Sokal Polimer çox ciddi bir əsas verir ki, bu sahədə ixrac açsın. Ümumiyyətlə, 2019-cu ildə Azərbaycanın qeyri-neft ixracına Sokal Karbamit və Sokal Polimerin çox ciddi töhfəsinin olacağı proqnozlaşdırılır. Həmçinin bunlar xam maldır və digər məsələlər üçün də bunlar əsas verəcək ki, yeni məhsullar istehsal edəcək. Yəni, yeni iş yerlərinin yaradılmasına bu, birbaşa olaraq yeni iş yerlərinin yaradılmasına səbəb olur və biz xam malımızdan daha faydalı istifadə edirik. Onu əlavə dəyər qazandırarak hazır məhsul ixracatçısına çeviririk. Şübhəsiz ki, indi burada qeyd elədik 316 milyon dollar kənd təsərrüfatı məhsulu ixrac eləmişik biz. Burada məhsullar var ki, düzdür, biz təzə halda ixrac edirik və ixracında artım var. Məsələn, qeyd edirdik, albalı və gilasın ixracı bu il 60%-dən çox artıqdır. Həmçinin biz... Bir hesablamanız varmı ki, yəni bugünləri biz bu həcmdə, yaş formada kənd təsərrüfatı məhsulu ixrac etmişik, əgər biz onu dəyər zəncirindən keçirsək, gəlirlərimiz nə qədər olar? Yəni, əgər bugün 300 milyonsa da bu istehsal zəncirindən keçməklə hansı həcmdə arta bilər? Biz bundan bağlı müəyyən araşdırmalar aparıq konkret məhsullar üzrə, kənd təsərrüfatı deyək də bir qədər çox genişdir. Amma elə məhsul var ki, məsələn, üzr istəyirəm, bizim o baza məhsullar üzrə tələb bizim tərəfimizdən tələbin əsasında, sifarişlərin əsasında müəyyən ilkin araşdırma var ki, biz bugün təklif etdiyimiz, deyək ki, yaş tomatın, pomidorun 2 qat artıq mislini sata bilərik, olsa yəni istehsal və yaxud bizim bugün beynəlxalq xarici bazarlara təklif etdiyimiz fındığın 2 qat, 2 misilli artığını sata bilərik, xurmanın... Yaş formada. Bəli, söhbət yaşdan gəlir. Mənə maraqlı ki, biz əgər bunu... İki dəfə ona dəyər qazandırırıq biz o məhsullara. Emal təbii ki, bu başqa bir mövzudur. Məsələn, burada artıq yenə aidiyyatı qurumlar məsələyə qarışıb, investisiya məsələsidir. Bu, özə xüsusən də bir çox hallarda xarici investisiya və mən sizə deyim, bəzi məsələlər, məsələn, demir ki, gözləmir ki, oturub gözləyəsən ki, xarici investor nə vaxt gələcək. Deyək ki, götürək konkret fındığı. Azərbaycan fındığının əksəriyyətini İtaliyanın Ferrero şirkəti alır. Və bu fındıq əsasən istifadə olunur Nutella yağlarında. Yəni, bu Nutella yağı bazarın 51, dünya bazarının, şokolad yağı bazarının 51%-nə malikdir. Təkcə ABŞ-da bunların satış həcmi 20 milyard dolları keçir. Məsələn, Nutellanı oturub, Ferrero-nu oturub gözləmək lazım deyil ki, Ferrero bəlkə nə vaxtsa Azərbaycana gələr. Ferrero üçün investisiya planı hazırlamaq olar. Dövlətin, deyək ki, investisiya, Azərbaycan investisiya şirkətinin orada böyük bir pay göstərmək olar və dəvət eləmək olar ki, buyur gəl, nə qədər fındıq var, burada sənindir. Onu xüsusi zonalar təklif etmək olar. Hətta burada xüsusi... onun istehsalını belə yaratmaq olar. Yəni, bəli, yaxın, belə deyil, ölkə bazarı, yəni 130 milyonluq səhv etmirəmsə. 115 milyonluq keçən il ixrac eləmişik, biz 20 milyonluq. Yox, yaxın bazarlarının bəli, bəli, ölkələr, 130 milyon.
Təsəvvür edin, şirkət gəlir, oturur Azərbaycanda və fındığı heç yerə ixracına ehtiyacı olmur. Siz ondan 4 dəfə, hətta 5 dəfə artıq əlavə dəyər yaratmış bir yağı, şokolad yağını, fındıq yağını ixrac eləmiş olursunuz. Bunlar, yenə deyirəm, kompleks yanaşma tələb edir və əgər o şirkətə bugün mən dediyim formada, həmi vergi güzəştləri, həmi onun burada yatıracağı investisiyalarda kimsə iştirak etsə, həmi digər dəstəklər buna söz verilsə, istənilən xarici şirkət mən belə gəlir ki, bu cür təklifə razılıq verər və bu, yenə deyirəm, bu artıq vaxt tələb eləyən və hər bir məhsul üzrə belə deyə, ayrıca iş tələb eləyən bir məsələdir və bu cür eyni yanaşmanı istənilən bizim digər məhsula tətbiq etmək olar. Məsələn, qızılın özü bugün yeni bir sənayədir, bilirsiniz, mədən çıxarma sənayəsi çox sürətli inkişaf elədi və birdən-birə dünya bazarına kifayət qədər qızıl çıxartdıq. Amma Türkiyənin qızıldan hazır məhsullar, zərgərlik məhsullarının deməli, ixrac etdiyi həcim təxminən 10 milyard dollara bərabərdir. Birləşmiş Ərəb Əmirliklərinin ümumi ticarəti, düz doğru istehsal da var, təkrar ixrac da var, ümumi qızıl məmulatlarından bağlı ixracı 30 milyard dollara bərabərdir. Yəni, Azərbaycanda da biz, məsəl üçün... Qızıl həmişə tələb olunan bir investisiya vasitəsidir. Yəni, insanlar hətta qızıl məmulatlarını alıb investisiya kimi evində belə saxlayırlar. Depozit kimi saxlayırlar. Doğrudur, amma biz o tərəfinə, məsələn, heç düşünmürük. Biz düşünürük ki, Azərbaycanda həmişədən, əvvəldən və indi də qızıl ziniyyət əşyaları düzəldə bilən, yəni kifayət qədər təcrübəli və talantlı mütəxəssislər var və bir neçə dənə hətta zərgərlərlə görüşmüşük, az eksporta müraciət ediblər məhsullarını ora yerləşdirməklə bağlı. Amma təəssüflər olsun ki, yəni onlar üçün bugün bir boşluq var. Həmi qanunvericilikdə boşluq var, həmi yəni onların danışıqından, söhbətindən belə görür ki, yəni biz kifayət qədər bugün istehsal etməyə hazırıq, biz hətta Türkiyədən də yaxşı qızıl zərgərlik əşyaları istehsal etməyə qadirik. Sadəcə bizim bugün ixrac, yəni rəsmi ixrac kanallarımız yoxdur. Zəbim, Azərkspertdən söhbət düşmüşkən, Azərkspert Azərbaycan ixracında, yəni belə deyək, Azərbaycan ixracının rəqəmsallaşdırılmasında və şaxələndirilməsində bir elementdir. Ümumiyyətlə, bugünə qədər Azərkspert vasitəsi ilə Azərbaycan məhsullarına nə qədər sifariş daxil olub rəqəmdən və onun hansı həcmdə artıq reallaşıbdır? Ümumi portal vasitəsi ilə və portalın partnerları vasitəsi ilə daxil olmuş sifariş və sorğuların sayı, unikal sorğuların sayı 10 min ədəddir. Yəni, 10 min müxtəlif iş adamı, şirkət, hər hansı bir məhsulla bağlı azı bir dəfə müraciət edib, mesaj göndərib və ya zəng edib. Bunların biz, deməli, təxmini məbləğini, tələb olunan sorğuların və sifarişlərin ümumi məbləğini təxminən 800, bugünə qədər 840 milyon ABŞ dolları dəyərində qiymətləndirmişik. Amma bizim, bilirsiniz, iş modelimizdə belədir ki, sorğu gəlir, şəffafdır, dərhal ötürülür o məhsulun sahibinə və sonraki mərhələdə biz onu izləmirik ki, bu real ixrac olunub, olunmayıb. Amma bizdən bəzən olur, kömək tələb olunanda müəyyən olur ki, məsələn, istənilən qədər məhsul verilə bilmir və yaxud, məsəl üçün, mən yeni bir misal, tam yeni bir həftənin söhbətidir, bir misal deyim. Dağıstanda sement qıtlığı yaranmışdı və Azərkspertə müraciət elədilər, çox böyük bir həcmdə, haradasa 2 illik müqavilə bağlamaq istəyirlər Azərbaycan sementinin idxalından bağlı. Dərhal o sement şirkətlərinə ötürdük məlumatı və məsələ biraz həcmdə, həcm baxımından, həm strateji baxımından ciddi olduğu üçün bir neçə müddət sonra maraqlandıq ki, bəs necə oldu. Belə məlum olur ki, Rusiya tərəfində texniki bariyer var. Məsələn, Azərbaycandan sementin daxil olması üçün
müəyyən maniyələr var, hansı ki, belə deyək də, qanunsuz, əsassız bir maniyələrdir. Müvafiq qaydada müdaxilə lazımdır, hökumətlər arası danışıqlar lazımdır ki, yəni çevik, o cür məsələlərə çevik bugün reaksiya verə biləcək. Bu təbii ki, Azexport'un işi də öldü, Azexport'un səlahiyyətində də. Bəs ümumiyyətlə, bugün dediniz, indi 800 milyonluq sifariş daxil olub. Ümumiyyə əgər bir araşdırmanız varsa, hansı həcmi reallaşıbdır? Neçə yüz milyonluq artıq Azexport vasitəsinin ixracı reallaşıb? Mən belə bir misal, bunu ancaq biz digər qurumların statistikasından müqayisələndirə bilərik. Həm də o cümlədən Dövlət Gömrük Komitəsi statistikasından bizim bir pəncərədən keçən məhsulların, məsələn, bugünə qədər bizim bir pəncərədən keçən məhsulların ümumi dəyəri 200 milyon ABŞ dollarıdır. Tək bu ilin 8 ayında 113 milyon. Tək bu ilin, bəli, 8 ayında 113 milyonluq mal Azexportun bir pəncərə xidmətindən keçərək real sənəd alıb və real ixrac edib. Bundan əlavə biz bu bir pəncərənin, bilirsiniz, bir ərizə prinsipini onlayn, o deyirsiniz, iqtisadiyyatın rəqəmsallaşması məhz o istiqamətdə yolumuzun getdiyini nəzərə alaraq, həm də bu bir pəncərəni tək Bakıda yaradanda bir növ rayonda yaşayanlar, ucqar kəndlərdə yaşayanların da maraqlarını nəzərə almaq lazımdır. Ona görə bunu tam rəqəmsallaşdırmışıq və onlayn versiyasını yaratmışıq. Hansı ki, sahibkar bugün bilməli deyil ki, hansı ölkədə və Azərbaycanda ixrac üçün hansı sənəd tələb olunur. O sadəcə ərizədə qeyd edir ki, məhsulmu, məhsulun həcmini və hansı ölkə məhsul göndərilir. Digər məsələlər, belə deyək, o elektron sistemin intellektual algoritm əsasında qurulub. Bəli, birinci o müəyyən eləyir sistem ki, buna hansı sənədlər lazım olacaq və o sənədlər avtomatik arxada generasiya olunur, adiyyatı qurumlara göndərilir elektron formada. Onlar da icra eləyib. Artıq sistemə daxil eləyəndə sahibkar vahid paket şəkilində bütün icazə sənədlərini alıb öz məhsulunu yola salır bugün. Və bugün bir növ sevindirici hissləmi deyim, yoxsa yəni belə qururla mı deyim, biz qeyd eləyə bilərik ki, buna istinad eləyə biləcək, bu iş sistemə istinad eləyə biləcək dünyada ikinci bir sistem yoxdur. Bir növ burada da artıq Azərbaycan öz bir nümunəvi modelini formalaşdırır. Bəli, var. Müxtəlif ərizələrlə, müxtəlif qurumlara girib onlayn, deyək ki, ən müasir elektron hökumətin tətbiq olunduğu ölkələrdə müxtəlif qurumlara hamısını ayrı-ayrılıqda ərizə yazmalısınız. Amma vahid ərizə yazasınız və onu sistem özü o qurumlara bu özü belə biznesin asanlaşmasına və prosesi rəqəmsallaşma baxımından çox mühümdür və Azexportuna yanaşı həm də rəqəmsallaşma ilə bağlı bildiyiniz kimi rəqəmsal ticarət qovşağı yaradılır, bu istiqamətdə ciddi işlər gedir. Hətta Azərbaycana gəlmədən xarici vətəndaşlar elektron imza almanın Azərbaycanda şirkət açmağa kimi imkanlar tanınır. Bu iqtisadın rəqəmsallaşması baxımından mühüm addımdır. Digər biri də bildiyiniz kimi artıq Enterprise Azərbaycan portalı təqdim edəcək. Bu da ciddidir ki, bayaq da söhbət getdiyi layihələrlə bağlı. Elə layihələr var ki, məsələn, xam malımız var, emalın dərinləşdirmək istəyirik. Bununla bağlı istehsalçıların yeni partnyorlar tapmasına böyük töhfə verə bilər qarşıdakı müddətdə. Çünki bizdə bir çox məhsulların emalını dərinləşdirməklə daha çox gəlir əldə edə bilərik. Amma istehsalçılar investisiya çətinlikləri çəkə bilər. Bu baxımdan alternativ maliyyələşdirmə. Yəni Enterprise Azərbaycan bu investisiyanı cəlb etmək üçün yaradacaq. Əsas məqsədlərindən biri ondan ibarətdir ki, Azərbaycan böyük həcmli, kiçik həcmli investisiyalardan söhbət. Kiçik həcmli də var, böyük həcmli də. Hamısı nəzərdə tutulur və xüsusən də startaplara dəstək verilir. Ümumiyyətlə bunlar hamısı bir ekosistem formalaşdırır. Azexportdur, rəqəmsal ticarət qovşağıdır, Enterprise Azərbaycandır. Məsələn, Azexportla bağlı Zahir müəllim müəyyən məqamları qeyd elədi. Ən əsası Azexport hazırda Azərbaycan məhsullarının innovativ vasitələrlə marketinqlə məşğuldur. Dünya bazarında tanıtılır bu rəqəmsal marketinq də böyük töhfə verir ki, Azərbaycanın tonlarla məhsulunu hansısa bir ölkəyə aparmaq, oradakı istehlakçıya təqdim eləməyə, milyonlarla vəsait xərcləməyə artıq ehtiyac yoxdur. O məhsulu dərhal ən məşhur dünya üzrə portallar vasitəsilə bütün keyfiyyətləri ilə təqdim eləyir və o məhsulu əgər maraqlanırsa qarşı tərəf ondan sifariş alır. Ondan bir məsələ də var, Zahir müəllim bir etki, məsələn, 800 milyonluq sifariş daxil olub, 200 milyonluq icra edilib. Yəni bu bir pəncərə vasitəsilə keçən. Sahibkarlar var ki, məhsulunu yerləşdirir, qeyd edir ki, bunun həcmi imkanı var, ancaq sifarişi yerinə yetirə bilmir və ya da ki, qəsdən yerinə yetirmir.
Ola bilər indi hər hansısa bir bunun texniki bir məsələlər ola bilər. Ola bilər ki, hansı sənədləşməni ingilis dilində və ya da ki, xarici dillərdə həyata keçirmək imkanı olmasın. Bu baxımından sadəcə bu prosesə soyuq yanaşsın. Son nəticədə bu özü belə Azexport-un bir imicinə ləkə gətirə bilər. Yəni ona bir problem yarada bilər. Yo, Azexport-dan sifarişlər alınanda əslində elə sifarişlər var ki, öncədən qeyd olunur. Nur sahibkarla dəqiqləşdirir həzmi ilə bağlı. Bu isə bizə əlavə üstünlük verir ki, biz məsələn tələbatı öyrənə bilirik ki, dünya bazarında bizim hansı məhsullara tələbatımız var. Növbəti addımları atmaq, o məhsullar üzrə yeni biznes planlarının hazırlanması istiqamətində işlər görünür. Məsələn, şəxsən bizim kəs Azexport-un məlumatlarını təhlil edərək müəyyən məhsullar üzrə istehsalın dərinləşdirilməsi ilə bağlı öz təhlillərini apararaq müvafiq qurumlara təqdim edir. Məsələn, Azexport-un Enterprise Azərbaycan, Azexport və eyni zamanda ticarət qovşağı. Bunlar bildiyim qədər vahid bir şəbəkə şəklində. Bir inteqrasiya olunmuş. Bu nə verəcək? Bu onu verir ki, məsələn, belə deyək ki, Azexporta bir vətəndaş məhsulun yerləşdirir, ixrac eləmək istəyir, amma ki, o həmin məhsulun emal olunmuş formasına daha çox sifarişlər görür. Onunla bağlı müvafiq layihəni hazırlayır ki, mənim bu sahəm var, bu məhsulu istehsal edirəm, amma bunun emalını dərinləşdirmək üçün partnyor axtarıram, bir belə informasiya, investisiya var, onu enterprise-a yerləşdirir. Sifarişi tam icra eləyə bilmir, istehsalın bunun təbii ki, genişləndirilməsinə ehtiyacı var, bu da investisiya axtarır. Klassik investisiya üsulları bizdə bilirsiniz, kreditdir. O da bahalı bir, o da bahalı bir hər kəs üçün əlçatan deyil. Ümumiyyətlə, Zaur müəllim, ümumiyyətlə, Enterprise Azərbaycanın fəlsəfəsi də ondan ibarətdir ki, mən belə başa düşdüm ki, dünyada olan azad investisiyanın cəlb edilməsi, yəni burada venture kapitalı, toxum kapitalının cəlb edilməsinə söhbət gedir. Həm də, həm də, həm də daxili investisiyalardan da söhbət gedir. Çünki insanlarımızda, bilirsiniz, kifayət qədər indi məlum hadisələrdən sonra kifayət qədər vəsaitlər banklara yatırılmır, deyək ki, haradasa balınca altında saxlanılır iqtisadçıların terminində desək və bu vəsait ancaq iqtisadiyyata qayıtdığı halda həmin vətəndaş, həmin iqtisadiyyat... Yəni, necə ki, biz Enterprise Azərbaycan, yəni bir portal bu vəsaiti yenidən təkrar iqtisadiyyata qayıtara biləcəkmi? Mümkündür. Bu istiqamətdə tövbə verir, yəni iş görülür. Bir portala bütün məsuliyyətdə yıxmaq olmaz, amma ki, aydı məsələ, amma eyni zamanda portalda bir yəni qarşındakı investora bir güvən verməli, bir inam verməli. Həm layihə müəlliflərinə, həm investora, hər ikisinə portal ona görə güvən verir və çox yaxşı bir platforma yaradır ki, burada siz birləşin, danışın, müzakirələrinizi aparın və bu güvəni portal təmin elədiyi üçün daha bir var ki, müxtəlif rayonlardakı kiçik layihə müəlliflərimiz və yaxud da ki, iri layihə müəlliflərimiz onlar dağınıq haldadırlar. Artıq onların təşkilatlanmasında da bu rol oynayacaq ki, onlar vahid bir platformaya çıxaraq öz layihələrini təqdim edirlər və xaricdən və yaxud daxildən layihə maraqlanan yolda bilir ki, artıq ünvan haradır, ora müraciət edərək hansı layihəni seçə bilərlər. İlkin mərhələdə aydın məsələ, bu Azərbaycan üçün yeni bir sahədə ola bilər, insanların o qədər də məlumatı olmasın. Layihəsini, ideyasını ora yerləşdirən şəxslərin biznes planları tərəfinizdən araşdırılacaqmı, yoxsa artıq bu, belə deyək də, satanla alan tərəfin arasında reallaşacaq? Ramil müəllim qeyd elədi, portalda bir neçə kateqoriyalar üzrə layihələr yerləşdirmək olur. Ən aşağı kateqoriya, belə deyək, riskli və çi kateqoriya sayılır, ideya kateqoriyası adı altında. Adam deyir ki, sadəcə ideyam var, mənə bu qədər məbləğ toplayaramsa, mən bunu reallaşdıraram. Sonrakı mərhələ gəlir startup, daha sonrakı gəlir investisiya layihələri, hansı ki artıq oturuşmuş şirkətlərdir. Bunun arxasında kapitalı da var, dövriyyəsi də var. Bu getdi. Amma bizim əsas məqsədimiz burada bir, deməli, Azərbaycanda payçı, paylı investisiya mədəniyyətini formalaşdırmaqdır. Yəni, bilirsiniz, layihələr, gəlir gətirə biləcək layihələr bir və daha artıq milyon manatdan başlayır və təbii ki, ayrı-ayrı fərdlərdə, çox az sayda fərdlərdə bu vəsaiti birdən tapa bilərsiniz ki, o gəlsin bu layihəni başlasın. Amma 100 adam, 1000 adam birləşəndə bu layihə çox asanlıqla həyata keçirilir. Yəni, təbii ki, onun meneceri, kifayət qədər sərişləri meneceri olacaqsa və layihənin siz dediyiniz kimi əvvəlcədən biznes planı tam araşdırılırsa, bugünkü gündə yalnız 3-4 müraciətdən biri
təəssüf mü deyim, yoxsa xoşbəxtçilikdən mi deyim, portalda yayımlanır. Layihə yarımçıq layihələrin bir hissəsi ara portala daxil edilmir, çünki orada da müəyyən şərtlər var ki, layihə tam dəqiqləşməlidir, ideya müəllifi və yaxud layihə hazırlayan tələblərə uyğun olmalıdır. Ondan sonra və müəllif dəvət edilir, onunla söhbət aparılır, müsahibə aparılır, onun imkanları öyrənilir. Ondan sonra layihə yayımlanır. Yəni dərhal real vaxt rejimində mən sizə deyim, girdiniz qeydiyyatdan keçdiniz, layihəni ora yüklədiniz, bu cür işlərdə bu mümkün deyil. Zaman, ümumiyyətlə, dünya praktikasında hal-hazırda son araşdırmalar da onu göstərir ki, kommunikasiya sahəsi kifayət qədər sürətlə inkişaf etməkdədir. Yəni, burada həcəm, yəni elektron həllər, elektron proqramlaşdırma, yəni bu kimi sahələrdə bir növ digər sahələrlə müqayisədə artım daha sürətlidir. Azərbaycanda da kifayət qədər İKT mütəxəssisləri var ki, bu proqramları yazırlar, hətta yeni innovativ ideyalar ortaya qoyurlar. Bu innovativ ideyaların həllinə Enterprise Azərbaycan yardımcı ola biləcəkmi? Yəni, həmin o ideyalara investisiya cəlbi üçün bir vasitə, bir fürsətçi ola bilərmi? Yenə mən sizin sualınıza bir misal, real misalla cavab verim. Bir startup layihəmiz var idi, Car Doctor, avtomobillərin diaqnostikası üzrə özünə xidmət kiosku istifadəyə verib, İKT fondunun vəsaitini də almışdı bir neçə il bundan qabaq və uzun illərdir xarici bazarlara çıxa bilmirdi. Cəmi bir ay əvvəl Car Doctor öz kioskunu Azexportda yerləşdirdi və ötən həftə Ukraynadan ona sifariş gəldi. Biz bir qədər sifarişin ciddiliyini yoxlamaq üçün özümüz də müdaxilə etdik, qarşı tərəflə danışdıq və qarşı tərəf deməli şirkətin ilk tələbindən Azərbaycana Bakıya gəlmək istədiyini, yəni səfərə hazır olduğunu bildirdi ki, gəlsin müqavilə məsələləri falan məhsulun göndərilməsini yerindəcə həll etsin. Bu innovativ məhsuldur və yenə niyə biz maraqlananda ki, niyə Ukrayna məhz Azərbaycandan bu cür məhsul alır? Aydın oldu ki, başqa ala biləcəyi bu cür məhsul yer də yoxdur. Yəni, bu İlk innovasiya dəfə eyni zamanda ekskluziv innovasiya. Bəli. Yəni, bu bilsiz, ola bilsin, biz fundamental elmlərdə, məsəl üçün, Azərbaycan yaxın gələcəkdə ortaya ciddi bir məsələlər qoya bilməsin. Amma innovasiya belədir ki, mövcud texnologiyaların, bir neçə texnologiyanı birləşdirirsən və yaxud mövcud əməliyyatları avtomatlaşdırmaq, bu, mən deyərdim, Azərbaycanlılarda, Azərbaycanlı həmin gənclərdə, həmin müvafiq o İKT mütəxəssislərində çox yaxşı alınır və bu istiqamətdə də belə deyək ki, biz indi imkan daxilində Azexport Enterprise Azərbaycan rəqəmsal ticarət qovşağı vasitəsilə öz dəstəyimizi göstərəcəyik, amma təbii ki, daha geniş burada daha hər kəsin yəni iştirak edəcəyi bütün aidiyyatı qurumlarının, yəni ümumi işimizdir. Bəzi məsələlər var ki, Azərbaycanda ixrac məsələsi, investisiya məsələsi, innovasiya məsələsi, bu hər kəsin ümumi işidir. Burada həkim də müdaxilə eləməlidir, burada deyək ki, mühəndis də kömək eləməlidir. Zahir müəllimin qeyd elədiyi bir nüans da göstərir Azexportun imkanlarını ki, məsələn, Azərbaycanda bir yoldaşın ideyası dəxil ölkə kənarından zaman gözləmədən sifarişlər gəlir və reallaşdıra bilir. Bəzən onun üçün qeyd edək ki, kiçik ölkələrin belə yaxşı ideyaların bu rəqəmsallaşma çox fürsət verir. Yəni, rəqəmsallaşma bir növbəli müştəri axtarışını daha da asanlaşdırır. Sürətləndirir, asanlaşdırır və onun xərclərin ciddi şəkildə aşağı sarır ki, artıq o durduğu bir anın içində yüzlərlə, minlərlə müştəri qazana bilər və öz biznesini çox uğurlu şəkildə genişləndirə bilər. Bu baxımdan iqtisadiyyatın rəqəmsallaşması ilə bağlı atılan addımlar çox müsbətdir və bunu gələcək üçün Azərbaycana çox yaxşı bir töhfələr verir. Bildiyiniz kimi, bu rəqəmsallaşmanın bir hissəsi ilə bağlı da ödənişlərin rəqəmsal mühitə keçirilməsi istiqamətindədir. Bununla bağlı da müvafiq dövlət proqramı qəbul edildi və bu istiqamətdə də işlər görülür ki, bu da iqtisadiyyatımıza başqa bir töhfə verəcək. Düzdür, bu başqa geniş mövzudur. Amma ümumiyyətlə qeyd edə bilərik ki, rəqəmsal ticarət qovşağı, Azexport və
Enterprise Azərbaycanın yaratdığı ekosistem Azərbaycan iqtisadiyyatının rəqəmsallaşması üçün mühüm rol oynayacaq və böyük tövbə verəcək. Cənab Prezident son müşavirələrindən birində özü də qeyd elədi ki, Azexport digər məsələlərlə yanaşı bugün çox gözəl marketing alətidir və bunu tövsiyə elədi ki, bunu sırf daha çox marketing aləti kimi, yəni istifadəsinə belə deyək, təmin etmək lazımdır və doğrudan da bugün biz baxsaq, məsələn, Azexporta qədər elə bir istinad var idi mi ki, Azərbaycanda hansı məhsullar var, ixrac yönümlü və yaxud ümumiyyətcə Azərbaycanda hansı məhsullar var. Amma bugün bir çox dövlət qurumları özləri etiraf edirlər ki, ixrac bir yana, amma biz Azexportu məlumat bazası kimi istifadə edirik öz gündəlik işimizdə. Hər hansı bir şirkət axtararkən, məhsul axtararkən, ünvan axtararkən, telefon axtararkən, bunu etiraf edirlər bizə ki, bu bizim üçün çox gözəl aləm. Eyni zamanda bir məlumat bazası rol oynayır. Təşəkkür edirəm hər birinizə, studiyamıza gəldiyinizə görə. Tamaşaçılara isə bir daha xatırladım ki, studiyamızın qonaqları Azexport portalının rəhbəri Zaur Qardaşov, eyni zamanda İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Departament Müdiri Ramil Hüseyn idi. Biz onlara rəqəmləşən Azərbaycan iqtisadiyyatının real iqtisadiyyata transformasiyası və qarşıda duran hədəflər ətrafında oldu. Sağ olun.